Salam. Deməli, sonuncu sınağımızın növbəti hissəsinə zəh ilə davam edirik. Əmriniz 76-cı sual. Tamamlıq, bağlayıcı, tamamlıq, mübtəda, zərflik təyin. Hamısı cümlə özülləridir, amma yalnız bağlayıcı köməkçi nitqsəsidir. Ona görə doğru cavab nədir? A variantı. Gəldik 77-ci suala. Kubsallarda 5-indən 4ü eynidir bir-birindən, amma birzə dənəsi fərqlidir. İndi başlayırıq. Məsəl üçün baxın, birinci istiqamət məsələsini öyrəşməlisiniz. Dairənin yuxarısında burada x var sağında iki qat dairə. Düzdür? Əgər belə baxsam, iki qat dairənin yuxarısında xdır, solunda ağ dairə. Əgər baş aşağı baxsam, x-in yuxarısı dairədir. Artıq çevirə bilərsiniz telefonları. Sol tərəfində iki qat dairə. Düzdür? Əgər belə baxmış olsaq, x-in yuxarısı iki qat dairədir, sağında ağ dairə. Yəni telefonu çevirərək baxa bilərsiniz daha rahat görə bilməyiniz üçün. Oldu? Yavaş-yavaş istiqamət məsələlərini öyrəşəndən sonra Bir problem qalan deyil. İndi hər hansı birini götürüb eyni hissədən baxacam bütün variantlara. Görs dairənin yuxarısı xdır, sağı 2 qat dairədir. İndi ağ dairənin yuxarısı x olanda, sağı 2 qat dairədirsə, ikincidə o da düz olacaq. İndi baxaq görək, ağ dairənin yuxarısı x olanda sağında nə var? Sağında həqiqətən də 2 qat dairə var. Əgər buradan durub baxmış olsaq, görəcəyisiz ki, həqiqətən də dairənin yuxarısağı 2 qat dairədir. Mə birinci şəkillə ikinci şəkil eynidir. Hər şey tam qaydasındadır. Düzdür? İndi gəldik 4-cü şəkil. Dairənin yuxarısını xı görməyim üçün buradan baxmalıyam. Dairənin yuxarısı x, sağı 2 qat dairə. Burada da belədir, düzdür? Burada da dairənin yuxarısı x, sağı 2 qat dairə. Burada da. Deməli 1, 2, 4 bir-birindən eynidir. İndi gəlib baxmalıyıq 3-nə 5-ci şəkillə. Əvvəldə indi 5-ci şəkllə baxsaq. Burada belə bir qara dairəli üz var. İndi qara dairəli üzün harda olacağını hələ dəqiq bilmirəm, amma baxın, bu ikisinin vəziyyətinə əsasən tam olaraq müəyyənləşdirə bilərəm. Görürəm ki, bu düzgün kublarımızda olan 2 dənə ortaq üz verilib burada. Dairə ilə x, indi dairə ilə x-in vəziyyətinə baxıram. Məsələn hara da baxım? Görürsüz, birinci şəkildə. Dairənin yuxarısında x olanda sağında nə var idi? Kiqat dairə. İndi həmin məsələdə yenə Qayran baxıram burdan dairənin yuxarısında x olanda sağ tərəfdə nə var? Qara dairə. Oldu? Buların hamısında ödənirdi. Dairənin yuxarısı x, sağı 2 qat dairə. Dairənin yuxarısı x, sağı 2 qat dairə. Amma 5-ci şəkildə dairənin yuxarısı x olanda sağında nə verilib? Sağında qara dairə verilib. Həm də baxın. Görürsüz rahat rahat elə bura baxsaydıq, burdan da bilərdik ki, bu iki şəkildən biri səhvdir. Çünki bu hissələri eynidir, amma bura fərqlidir. Düzdür. Biz də ikincini artıq düzgün kub olaraq biliriksə, avtomatik 5-ci şəkildə burda nə verilməli idi ki, qat dairə verilməli idi. Mən artıq 5-ci şəkli bizdə səf olan variantdır. Cavab olur D variantı. Bir də baxırıq 3-cü şəkllə. 3-cü şəkildə məsələn, baxıram burdan, x-in yuxarısı 2 qat dairə, sağında nə verilib? Ağ dairə. İndi solundakını bilmirik. Solunda bilinməyən üzdür. İndi baxın, x-in yuxarısında iki qat dairəni görməyim üçün burdan baxıram. X-in yuxarısı iki qat dairə, solunda da görünməyən hər hansısa bir üz. Orda da gəlib qara dairə ola bilər. Həqiqətən 3-cü də düzdür. Görürsüz, x-in yuxarısı iki qat dairə, sağında ağ dairə olmalıdır. Aşağıda da deməli ağ dairədir. Oldu, 3-cüdə də hər şey qaydasındadır. Doğru cavab oldu D variantı. Gəldik 78-ci suala. Görürsüz, bunlar bizdə operatordur. Riyaziy əməllər dərsinə sanki. Ona bənzər bir sualdır, amma şəkil cədvəllərdir bu. Buranı ayırdım belə. Görürsüz, ayırdıq. Bu operatordur. Hər bir şey kəsişmədə yazılır. Məsəl üçün deyək ki, burada bu Simaliklə bu Simalik nəticə olaraq günəşi verir. Düzdür? Sonra başqa, deyək ki, burdakı bu damla işarəsi ilə damla işarəsi belə bir kəpənəyi verir. Yəni bir-bir kəsişmələrinə baxmalıyıq. İndi ən birinci burdan baxsaq damla ilə sudamcısı ilə günəşin kəsişməsi lazımdır bizə. Damcı, bir də günəş. Damcı, bir də günəş. Nəyi verib kəpənəyə? Mənim kəpənək olmalıdı birinci mötərizə nəticəsi. Bura götürdük, çəkdik bir dənə kəpənək. Oldu. İndi keçdik ikinci mötərizəyə bura. 8 güclü şəli qara ulduzla nəyi verir bizə kəpənəyin kəsişməsini? 8 güclü qara ulduz, bir də kəpənəyin kəsişməsi. Nəyə əmələ gətirir? Smalika. Mən nəticəsi smaylik olmalıdı deyə götürürük bura, çəkirik bir dənə smaylik. Ni bunların arasında yenə operator var da, ni bu operatora görə nə edəcəyik? Bir dəfə də kəpənəklə smayliyin nəticəsinə baxacağıq. İndi yəni, kəpənəklə smayliyin nəticəsi nə verir bizə? Bir dənə belə bir smayliyi vermiş olur. Düzdür? Ona görə də baxın bu ikisinin də nəticəsi belə bir smayliyi verdi. Başqa bir işarə simvolu qalmadığına görə doğru cavabı tapdıq ki, nəticədə ən sonda qalmalı idi smaik, yəni e variantı. 78-i bildik, gəldik 79-cu suala. Qanunuyğunluğu müəyyənləyib sual əvəzinə uyğun variant yazmalıyıq. Sanki baxın burada simmetriya oxudur. Düzdür? Burada da simmetriya oxudur. Nə edir? Götürür bir dənə bunu, güzgüyə əks eləyir. Əvvəlcə bunu sağa güzgəçsilib burada çəkmiş olsaq. İndi diqqətlə baxırıq, bura bizdə güzgüdür. Güzgüyə əsasən sağda simmetrik olmalıdır hər şey. Burada belə bir xətt varsa güzgü yanda sağda da olmalıdır. Bunu götürdüm, burada da götürdüm. Bu isə çəkdim. Oldu? Sonra baxın, nöqtədən düz gücə tərəf belə bir əyri xətt gəlirsə, indi nöqtədən yenə gücə tərəf əyri xətt gəlməlidir. Götürdük ona görə həmin əyri xətti də çəkdik. İndi nöqtədən aşağıya doğru belə bir xətt gəlirsə, nöqtədən aşağıya doğru mütləq yenə həmin xətti çəkməliyik. Bunu götürdük, qeyd elədik. Sonra baxın, düz bu xəttin Güzgə tərəf olan hissəsində yox, kağızın kənarına tərəf olan hissəsində belə bir xətt var. Düzdür? Yenə güzgü buradadır, xə güzgə tərəf olan hissəsində yox, kağızın kənarına tərəf olan hissəsində belə bir xətt di çəkməliyik. İndi burdakı şəklin tam simmetriyası sağa doğru çəkilmiş oldu. Yəni bura ilə artıq işimiz bitdi. İndi bir dəfə də nəyin əməliyik? Burdakı kağızı sola doğru atmalıyıq, fırladıb. İndi güzgümüz burdadır. Düzdür? Burada belə bir V şəkli varsa, sola doğru güzgə əks edəndə burada da mütləq həmin V şəkli olmalıydı. Oldu. İndi görürəm ki, bu hissə boşdusa, düzgün yana. Bura da mütləq boş olmalıydı. Yəni heç bir şey çəkməməliyəm. Burdakı xətt burdadır. Sola doğru düzgəc siləyəndə görürsüz bura süstə düşəcək. Çəkməyimizə ehtiyac yoxdur. İndi burdakı xətt kağızın kənarında idi da, düzdür? Yenə yəni, kağızın kənarı tərəfində həmin xəttdən olmalıydı. Ona görə götürdüm burda da çəkmiş oldum. İndi deməli bunu da düzgəc silədik. Buranı da sildim. Nə qaldı? Qaldı bir dənə sadəcə bu şəkli cavab variantını axtarmaq. Gəli axtarıq variantları bir-birindən müqayisə edəklar. Məsələn A variantı ilə B variantına baxanda görürük ki A variantında burada bu hissədə bizdə xətt yoxdur, amma biz çəkmişik axı, olmalı idi. Düzdür, amma B-də var. Deməli A variantı cavab deyil. A-nı atdıq, getdi. İndi B variantına baxıram, C variantına müqayisə edirəm ki birdən nə isə səhv eləyə bilərəm. Düzdür? İndi C variantında görürük ki belə bir xətt gəlir burdan diaqonal. Biz çəkmişiksə olmalı idi. Bədə verilmirib burdakı xətt. Ona görə B-ni də götürdük, atdıq. İndi C variantı ilə D-ni deyək ki, müqayisə eləmiş olsaq. C ilə D-ni müqayisə eləyəndə görürsüz ortada D-də xətt yoxdur, nöqtə yoxdur, amma burada var. Olmalı idi. Düzdür, yuxarıda da var da bizdə. Ona görə D variantında atdıq, getdi. Bir də götürüb burada ancaq çəkdiyinizi cavab variantı kimi götürməyin ha. Bunlar gücclərdir, şüşələrdir, üstüstə örtülür. Yetun şəkil alınır bizdə. Biz burada fiqurları xəyalən birləşdirmirik ki. Bir azdan var xəyalən birləşdirmə sualı da. Sual işarəsi qoymub ki, yəni çatışmayanı tamamla deyə. Sadəcə güclülərə əkslətdirirsiz nə şəkil alınırsa onu götürürsüz. Qaldı indi C variantı ilə E variantı. İndi bunlar da bir-birinə müqayisə eləyəndə, məsəl üçün bu hissəsinə baxın, E-də belə bir xətt var, amma C-də yoxdur. Biz görürük ki, bu olmalı idi. Düzdür? E-də var send atdıq, qaldı bir dənə E variantı. Niyəyə fikir vermiş olsaq, həqiqətən də burada çəkdiyimiz hər bir xətt burada da var. Ona görə hər şey qaydasındadır. 79-u bildik. E variantı olaraq keçdik 80-ci suala. İndi 80-ci sualda hansı variantlarda eyni bir fiqur təsvir olunub deyir. Baxın, birinci şəkil B hissəsinə baxıram sadəcə. Düzbucaqlı. Düzdür? Biz bunu fırladanda bu heç bir şəkildə ikinci fiqur kimi ola bilməz, çünki bunun bel hissəsində Subuğun biri gəlib qırılıb, əyilib, düzdür? Məni 1-nə 2 bir-birlə heç bir şəkildə eyni ola bilməz. 1-nə 2 hardadsa atdım. İndi 3-də də eyni şəkildə baxın. Bunun bel hissəsinə baxın, düzbucağa mənə gətirən xətlərdən biri qırılıb. Deməli 1-nə 3 də eyni deyil. Bunu da götürdüy atdıq. İndi 4-ə baxın, 4-ün də bel hissəsində burada düzbucağa mənə gətirən xətt qırılıb. Düzdür? Bu hissə də əyilib. Məni 1-nə 4 eyni ola bilməz. Bunu da atdıq. Məni cavab ya 4-lə 5-dir, ya da 3-lə 4-dür. Düzdür, indi 4-lən 5-ə baxaq. Bunun bel istəsi qırılıb, düzbucağa mənə gətirən fiqur, düzdür? Burada amma dümdüzdür. Qırılma, əyilmə yoxdur. Məni 4-lə 5 də eyni cavab ola bilməz. Nə qaldı? 3-lən 4. 3-lən 4-ün bel istələrinə baxın. Həqiqətən bu nobel istəsinə belə bir qırılma var. Buna bel istəsinə belə bir qırılma var, əyilmə var. Deməli biz 3-ü fırlatsaq, fırlatanda gətirib 4-ün vəziyyətinə çıxara bilərik. Oldu. Yəni 3-ün 4 eyni şəkillərdir. Günlük sınaqlarda da izahi var, təkrar ordanda geniş formada baxa bilərsiniz. 81-ci sual. 8-dən 56-nı necə almaq olar? 7-yə vurmaqla. Deməli 8-i 7-yə vurub yazıb 56-ı. İndi 56-nı 7-yə vuranda olub 392. 392-ni də 7-yə vurub gəlib yazıb 2744. Məli, vur 7, vur 7, vur 7. 7-yə vuraraq yuxarıya doğru ədəd formasında yazırmış. Sual işarəsinin yerinə nə olmalı imiş? 2 olmalı imiş. Doğru cavab budur. C variantı. Gəldik 82-ci suala. İndi onlayn saf versiniz. İndi gəlin burda yazmayım, bu sualı görüm. Necə yazıram? Əvvəlcə buraları götürək. Buranı ağardaq. Deyir görüşə gedirlər. Bular müraciət edirlər. Neçə nəfər idilər? 8 nəfər idilər. İş üçün müraciət ediblər. Görüşürük. İndi görüşlə əlaqədar hədəyə eyni şey. Nəsə siz başa düşürsüz. Görüş saat 9-da başlayıb namizədlərlə yarım saat görüşülüb. Buranı silirəm, bura məlum oldu da bizə, düzdür? Bura məlum oldu. Buranı ağardım ki, mənim yazmağım yer olsun. 9-da başlayıb namizədlərlə nə qədər görüşülüb? Yarım saat. Baxım görüm, hə, yarım saatdır. Əla. Buranı ağardıram ki, heç olmasa burdan bir tərəf olsa yaza bilim. Oldu. Buranı da ağardaq. Adlara qədər. Allah görsər hər şeyə çare tapmaq olur. İndi dəramçıda sıxılmadı. Onu da sürətlə verə bilirsiz, düzdür? Aha, bu qədər bəst elə. İndi bundan sonra rahat rahat qəşək qəşək yaza biləcəyi hər şeyi. Fikir verin, yalnız nəyi saxladım? Adları saxladım. Qəşək qəşəyini düzəcəm. Başladıq. Deməli, nə digəri görək. Deyir ki, 12:00-da günorta yeməyi üçün Fasaveli və 13:00-da yenidən görüşməyə başlayırlar. İndi sildiyim cümlədə nə yazılmışdı? Görüşə 9-da başlanmışdı, qəbul. Ümid edirəm ki, 9-da idi. Yazıram bura 9. Yarım saat görüşülübsə, növbəti gələcək şəxs neçədə qarşılanacaq? 9:30-da. Yəni 9:30-da bitəcək. Düzdür? Qərman yaxşı, biraz nazikləşdirim. 9:30-da. Sonra 9:30-dan 10-a qədər 10-dan 10:30-a qədər, 10:30-dan 11:ə qədər, 11-dən 11:30-a qədər. 11:30-dan da 12:yə qədər. Düzdür? Bu 12:yə qədər gəlir. Artıq 12:yə qədər, 12-dən 13:00-a qədər deyir ki, burada fasilədir. Oldu? Ona görə baxın, buraya yazıram. 12:00 və 13:00-a qədər fasilədir. Düzdür? Fasilə. Nə fasilə oldu? 11:00-a qədər. 11:00-da elə yenidən görüşmələr başlayıb. Düzdür? Burdan elə yazım. 11:00-da yenidən görüşmə başlayıb və neçə nəfər oldu? 1 2 3 4 5 6 Bura oldu 7. Bir dənə də yazıram 11:38. Yəni 8 nəfər olsun deyək, yerləşdirilsin deyək. Yəni görürsüz adam sayı ilə bildim ki, nə vaxta qədər davam eləyir. Yazıb ki, müsabiəyə ikinci girən cəmil olub. Bu cümləni qurmuşuq. İkinci girən Birinci burdadır, ikincisini 9.30-a yazacağıq da. Yazdıq ikinci girənə Cəmil. Qeydlədik bu hissəyə Cəmilə. Bu da getdi. Davud müsahibəyə 10.30-da girib. Görürsüz Davudu da götürdük, 10.30-a yazdıq. Əla. Görürsüz bir çox şey özü verib elə. Araz müsahibəyə Elzadan dərhal sonra və günorta fasiləsindən əvvəl girib. İndi Araz müsahibəyə Elzadan dərhal sonra giribsə, Araz Bular dağbadalovlar da, düzdür? İndi fasilədən də əvvəl girdiğini deyir. Fasilədən əvvəl haradadır? Bu tərəfdə. Düzdür? İndi bu Arazlan Elzana ard-ardancaq harda yaza bilərəm? Burada yaza bilərəm. Ona görə götürürəm, yazıram bura Elza, Araz da dərhal ondan sonra girib. Görürsüz, rahat-rahat 4 nəfər artıq tapmışıq. Bunda işərlədik. İndi Bahar müsahibəyə deyir fasilədən sonra girib. İndi Baharı bilmirəm. Bahar fasilədən sonra Burdadır, yoxsa burdadır. Yeri yurdu bəlli deyil bu baharın. Hələ ki yazmıram. Bir azdan bunu yazaram. Dəqiq bilmirəm çünki. Bura çıx yazım ki hələ dəqiq bilmirəm. Görüşə ilk gələn oğlan olub. Görüşə ilk gələn oğlandı. İndi oğlanların adına da nəzər yetirilmiş olacaq. Oldu. Bunu hələ qurmamışam. Aşağıda adları verilmiş şəxslərin hansından sonra müsahibədə olan şəxs dəqiq məlumdur. Əla. İndi baxın görüm nə edirəm. Görüşə ilk gələn oğlanı, düzdür? Cəmlik yerləşdirmişik. Dur, Davudu yerləşdirmişik. Oğlanlardan Araz da yerləşdirmişik, Cəmil, Davud, Araz. Bunlar gedib. Oğlanlardan kim qalıb? Qalıb bir dənə baxıram, Fərid. Düzdür? Başqa oğlan yoxdur. İndi görsək ikilən oğlandsa Fəridi götürdük. Yazdıq ilk yerə. Fərid də getdi. Bir dənə qızların yeri məlum deyil, düzdür? Bahar da bilir ki, fasilədən sonradır. Bahar ya 13:00-dədir ya da 13:30-da. Yazdım Bahar, ox şarəsi çəkirəm ki, burada kim varsa yerini dəyişə bilər. İndi qaldı Həmdə ilə Elza. İndi Həmdə ilə Elza ilə də bağla. Baxıram. Hə Elzan yazmışıq. Həmdə ilə də bağlı bir şey bilmirəm. Düzdür? Həmdəni götürdüm. Yazdım bura. Bir də güllü var burada gizlənib görəsən görməmişdim onu. Bir də güllü var. Güllünü də yazdım bura. Amma bir dənə də oxşarəsi atıram ki güllü. Görürsüz güllük gəlib buralarda bir yerdə də ola bilər. Am bahar 100% ya 13-də ya 13.30-dadır. Yəni Həmdə ilə güllü Yerlər dəyişəbilər, onların yerini bilirik. Mən bahar mü müsahibəyə fasilədən sonra girib bunu bildik. Görüş ilk giren oğlan olmuşdu, bunu da qurduq. Hər şeyi qurmuşuq. İndi nə yazıb aşağıdakı adları verilmiş şəxslərin hansından sonra müsahibətə olan şəxs dəqiq məlumdur. Baxın heç aşağıdakını atıram. Fəriddən sonra müsahibəyə girənin kimliyi məlumdur. Cəmidən sonra müsahibəyə girənin kimliyi məlum deyil. Çünki yerin dəyişə bilər gündə. Düzdür? Tavuddan sonra müsahibəyə kimin gəldiyi məlumdur. Elzaddan sonra müsahibəyə kimin gəldiyi məlumdur. Oldu? Yalnız bunlar məlumdur. İndi baxıram. Variantda yazılıb Araz. Arazdan sonra müsahibəyə ya Həmədə girib, ya Bahar, ya da Güllə. Bu getdi, düzdür? Yəni təqrar edirəm, aşağıdakı adları verilmiş şəxslərin hansından sonra müsahibədə olan şəxs dəqiq məlumdur. Gördük ki, Arazdan sonra dəqiq məlum deyil. İndi cümləyə baxın. Cəmlədən sonra bilmirik kimdir dəqiq. Cəmidə getdi. Həmdiya baxıram, Həmdənin yeri yurdu bəlli deyil, harda olacağı. Ona görə Həmədədən sonra kimdə onu da bilmirik. İndi D variantında Fərid yazılıb. Baxın Fəriddən sonra kimin girəcəyi dəqiq məlumdur. Ona görə D variantı tamamilə doğrudur. Yeydə yazılıb Güllü. Güllün yenə yerini bilmədiyimizə görə Güllüdən sonra kim olacaq bilə bilmirik. Güllü burada olsa Gülldən sonra Davud var. Düzdür? Burada olsa Güllüdən sonra Bahar var. Düzdür? Sonda olsa Güllü, onda artıq Güllüdən sonra heç kim yoxdur. Mə doğru cavab oldu D variantı. Fəriddən sonra kimin gəldiyi məlumdur. Ona görə doğru cavab oldu Fərid. O götürüb Cəmil götürmürün ha. Burada hamı çaşdırır. Aşağıda adları verilmiş şəxslərin hansından sonra müsahibədə olan şəxs dəqiq məlumdur. Görürsüz Fəriddən sonra müsahibədə olan şəxs dəqiq məlumdur. Bizə kim lazımdır? Fərid, Cəmil yox. Fəriddən sonra şəxs məlumdur. Ona görə deyilir ki, Fəriddən sonra məlumdur. Cavabı D olaraq götürürük. Keçdik. 83-cü sual. Birinci dəfə görmürsüz bu sualda. Hüseyn, Aygün, Pəri, Cavi, Cəmlə və Esmirə və Tural adlı dostlardan üçü müəllimdir, ikisi həkimdir, ikisi mühəndisdir. Gəlib indi bunları qurmalıyam. Burdan balaca bir şəkildə yazacağam. Müəllim, müəllim. Yaza bilsəm də təbii ki, müəllim. Sonra həkim, bir də mühəndis. Mühəndis. Görs götürdüm, bunu yazdım. Bəlkə bunu beləleyim. Ən yaxşısı rahat göstərmək üçün. Bunu kiçildim belə, dediyimiz kimi hər şeyə çare var, düzdür? Bu qələmdən istifadə edim. Əla. İndi buralarda yaza biləcəm. Aha, indi qəşəng, xoş məld. Neynirəm? Başlayıram bir-bir yazmağa. Hətta belə eləyək. Görüm bunu aşağı, hə, olmamış. Başladım. Deməli yazıram burda. Müəllim 3 nəfər bura qeyd eləyəcəm. Ha, bura yazmadım ki, hə, yazdım. Bura qeyd eləyəcəm. Sonra kim yazıram? Həkim. 2 nəfər bura qeyd eləyəcəm və mühəndis də 2 nəfər bura qeyd eləyəcəm. 1 2. Baxsaq saylarına 4, bir də 1 2 3 7 nəfər var. 7 nəfərdir, bunları yerləşdirməliyik aşağıya. Səfərə klik eləmişəm. Hə. Qalınların üçü deyir müxtəlif peşə sahibidilər. Əla. İndi Ağünlə Pərvəndin deyir ixtisasları eynidir. Sonra Cavid Cəmlə və Esmiranın ixtisasları fərqlidir. İndi Cavid Cəmlə Esmiranın ixtisasları fərqlidirsə bir-birindən. Tez götürürəm yazıram bura. Cavid, Cəmlə və Esmirə. Və bunların arasında bir dənə ox işarəsi çəkirik ki, bunlar bir-birlərinə yerlərini dəyişə bilərlər. Hələ ki bir dənə bu cümləni qurmuşam. Düzdür? İndi şərtdə nə yazılıb? Ağgünlə Pərnin ixtisasları eynidir. Nə Ağgünlə Pərnin ixtisasları eynidirsə, Art bura Aygünlə Pərini inanda yerləşdirmək olmaz. Bura da yerləşdirmək olmaz. Məcburam ki, Aygünlə Pərini yerləşdirim bura. Aygün burada, Pəri də onun yanında. Oldu? Görürsüz, bunları da götürdüm, yazdım bu hissəyə. Və bunu yazan kimi, baxın, bu cümləni qurmuşuq. Bu cümləni qurmuşuq. Gözüm tez sataşır bu cümləyə. Yazmışdı ki, qadınlardan üçü müxtəlif peşə sahibidilər. Niqadınların üçü müxtəlif peşə sahibi olması üçün mütləq Cavid ağ gündən pərinin yanında olmalıdır. Çünki Cavid Cəmlənin və yaxud da Esmiranın Esmiranın yerinə, Esmirahın yerinə keçmiş olsa, menecerimiz Esmirə xanımın adına o qədər Esmirə demişəm ki, indi çaşdırıram. İndi Cavid Cəmləy ilə və yaxud da Esmiranın yerinə keçmiş olsa, ona görə də ya Cəmlə görə Esmirə burada olsun. Məsəl üçün baxın Cəmlə burada olsa, Cavid burada, Esmirə burada. Axı bizə deyir ki, qadınların üçü müxtəlif peşə sahibidir. Ona baxın Hamısı, yəni 3 nəfərin ixtisası burada eyni olur? Bir nəfərin fərqli olur. Yəni Cavid burada olanda, onda ikisi müxtəlif peşə sahib olmuş olur. Ona görə biz elə eləməliyik ki, 3 nəfər qadının müxtəlif peşə sahibi olsun. Bunu da eləməyin tək yolu, bunu da eləməyin tək yolu. Yəni o qədər dardı ki, bura rahat yazılmır. Bunu da eləməyin tək yolu. Cavid, Pəri və A günü eyni yerdə saxlamaqdır ki, görürsüz, Cəmlə ilə Esmirə də İğər yerləri qalsınlar və həqiqətən də görürsüz, bir bura, 2 bu, 3 də bu. Üçü müxtəlif peşə sahibi olsun. Oldu? Yəni bunları hər hansısa birin götürüb sahibləyirsiz. Görürsüz, üçü müxtəlif peşə sahibidir. Və yaxud da Ağün Cəmli eşmir, üçü müxtəlif peşə sahibidir. İndi burdan gördük ki, Cavidin yeri 100% burdadır. Buranı 100% tapmışıq. Amma Cəmli ilə eşmir yenə öz arasında yerlərini dəyişə bilərlər. Nə Ağün pərdə getdi, Cavid getdi, Cəmlə getdi, Səmira getdi. Nə qaldı? Tural və Hüseyn. Neutralla Hüseynin yerində dəqiq bilmirik ki. Tural burdadsa, Hüseyn burdadır, ya da tərsində. Bunlar da yerlərini dəyişə bilərlər. Niyə ki mətnə əsasən aşağıdakılardan kimlərin ixtisasları mütləq eynidir? Ağünlə pərnin ixtisası onsuz da burada yazılmışdı. Bunun cavab variantına bir də verməz. Ya Cavidlə Ağünü götürəcək cavab olaraq, ya da Cavidlə pərni. Yəni Cavidlə Ağün variantı yoxdur. Nə oldu? Cavid pər. Onda cavab oldu C variantı. Hüseynlə Cəmlə ola da bilər, olmaya da bilər. Yerlərini dəyişsələr. B variant Cavidlə Tural. Cavidlə Tural heç bir şəkildə ola bilməz. Cavid Ağgünlə Pəri ilə ixtisasdadır. Getdi. Cəmlə ilə Tural ola bilər. Esma ilə Tural, baxıram, ola bilər. Yəni bunlar ola da bilər, olmaya da bilər, amma bilirik ki, 100% Pəri, Cavid, Ağgün bir yerdədir. Ona görə cavab ya Pəri Cavidtdir, ya da Cavid Ağğündədir. Bu sualda bildiyisə 83-də C variantı, bir tər yazdım, qutardım. Ümid edirəm ki, bir problem yaşamarıq. Keçdik növbəti suala, 84-cü suala. Bayram günü qonaqlara deyir konfet paylamaq üçün qutuya 40 ədəd konfet qoyulmuşdu. Böyüklər qutudan bir, uşaqlar isə 2 ədəd konfet götürürdü. Düz 40 dənə konfetdir. Düzdür? Böyüklər qutudan bir konfet götürürdü. 1 vurulsun böyüklər. Məsəl üçün 10 nəfərdirsə böyüklər 10 dənə konfet götürmüş olurlar, düzdür? Əgər 20 nəfərdirsə böyüklər, 20 dənə konfet götürmüş olur hərəsi 1 dənə götürəndə. İndi uşaqlar da hərəsi 2 ədəd konfet götürürdü. Görürsünüz, uşaqlar məsəl üçün 5 nəfərdirsə, 5 x 2, hərəsi 2 dənə konfet götürəndə 10 konfet elleyər. Əgər 10 nəfərdirsə, 10 x 2, hərəsi 2 dənə konfet götürəndə 20 konfet elleyər. Oldu? Nəticədə 2 vur u, uşaqların götürdüyü konfet sayıdır. 1 vur b də böyüklərin götürdüyü konfet sayı bildirir. Bir yerdə, ikisi bir yerdə nə qədər konfet götürüblər? 40 ədəd konfet götürüblər, düzdür? Görüm onu deyir yoxsa. Yox. Bu qutuda olan konfet sayıdır. Baxım davamını oxuyum. Qutuda deyir 40 ədəd konfet qoyulmuşdur. Böyüklər qutudan 1, uşaqlar 2 ədəd konfet götürdükdən sonra qutuda 18-i qaldı. Yox, 40-ını götürməyiblər, düzdür? 40 konfet var idi. Deməli böyüklər birini götürdü. Uşaqlar ikisini. Qutuda nə qədər qaldı? Qutuda 18-i qaldı. İndi qutuda 18-i qalıbsa, qalan 18-dəsə. Deməli nə qədər götürüblər? 22 konfet götürüblər. Oldu? Ona görə baxın. Bu uşaqların götürdüyü konfet sayı, bu da böyüklərin götürdüyü konfet sayı. Bir yerdə nə qədər götürüblər? 22 konfet götürüblər ki, 18 ədəd konfet qalıb. Oldu? İndi böyüklərin sayı bey idi, uşaqların sayı odur. Həm bunu da oxumuşuq. Bir i̇fadələrdən hansılar doğrudur? Yazılıb ki, burada b bərabərdir u ola bilər. İndi baxaq görək ola bilərmi, ola bilməzmi? İndi biz u-nun yerinə 1 yazsaq, düzdür? Burada alınacaq 2, 22-dən 2 çıxanda b-nin qiyməti olmuş olacaq 20. Düzdür? U-nun yerinə yazmış olsaq 2, 2 dəfə 2 4, 22-dən 4 çıxanda b-nin yerinə qalmış olacaq 18. Oldu, bərabərlik düz olmalı da. 1 20-də 20. İçini birə vuranda 2, toplayanda 22-yə. 118-ə vuranda, yəni 18 nəfər böyük olanda, 18 nəfər e, 18 konfet edir. 2 nəfər də uşaq olanda hərəsi 2 dənə götürəndə 4 konfet edir. Və bir yerdə cəlb 22 konfeti verir. Oldu? Yəni hamısını belə düzməyə məcbur deyiləm, sadə görməyiniz üçün yazıram. Uşaqlar 3 nəfərdirsə, hərəsi 2 dənə konfet götürəndə 6 konfet edir. 22-dən 6 konfet çıxanda nə qədər qalır? 16 konfet. Onda artıq bura böyüklərin sayı deməli 16 nəfərdir ki, həssab dəyərini götürəndə 16 konfeti verir. Bura 4 yazsaq 2 dəfə 4 8 22-dən 8-i çıxanda elədir 14. Dörd bura oldu 14. Əgər 5 yazsaq 5 dəfə 2 10, düzdür? 22-dən 10-u çıxdıq 12, bura qaldı 12. Artıq davamını məsəl üçün özünüz də yaza bilərsiniz. İndi burdan mən nəyi görürəm? Görürəm ki, biz U-nun yerinə nəyi yazırıq sayacağıq? B necə bir ədəddir? Cüt ədəddir. Çünki baxın, konkret olaraq burada biz u-nu 2-yə vururuq deyə, u-nun yerinə tək də yazsaq, cüt də yazsaq, həmişə 2-yə vurulur deyə u-nun qiyməti cüt ədəd alınır. Və biz b-ni tapmaq üçün nə etməliyik? Bərabərliyin sağındakı cüt ədəddən burdakı cüt ədədi çıxmalıyıq. Və cüt ədəddən də cüt ədədi çıxanda nə alınmış olur həmişə? Elə cüt ədəd alınmış olur. Ona görə də baxın, b 100% nədir? b 100% cüt ədəddir. Ona görə ikinci mütləq doğrudur. İkincinini götürdük. Niyazıb U mütləq tək ədəddir. Biz bayaqdan görürük ki, onun yerinə tək ədəd də yaza bilərik, cüt ədəd də yaza bilərik. U mütləq tək ədəd deyil. Səhvdir, bunu atdıq. Niyazıb B bərabərdir U ola bilər. Baxaq görək B bərabərdir U olur ümumiyyətlə, yoxsa yox. Görürsünüz, məsəl üçün burdan götürüb yazsam bura 6. Düzdür? Lap belə də edə bilərsiz birbaşa. B U-ya bərabərdirsə, düzdür? Götürün B-nin yerinə, yəni bunun düzgünlüyünü yoxlayıram. Götürün B-nin yerinə U yazın. P-nin yerinə uyazanda olur 1u + 2u = 22-yə. 3 dənə uşaq 22-yə bərabərdirsə, 22 3-ə bölünür? Bölünmür də, düzdür? Yə onda gərək 23-ünsə bilək, deyək 7 tam 1/3 uşaq. Uşağın 7 tam 1/3-i sizə ola bilməz axı. Burdan bilirik ki, Bu-ya heç bir şəkildə bərabər ola bilməz. Və yaxud da götürüb bura bir-bir qiymətləri yazsaz, uşaq 6 olanda 6 dəfə 12, 22-nin 12-ni çıxanda 10 eləyir B. Əgər 7 yazsaq, 7 dəfə 2 14, 22 14 çıxanda 8 eləyir. Görürsüz, yaxınlaşdılar bir-birinə, amma bərabər ola bilmirlər. Artıq uşaqlara 8 yazanda sayına. Hərisi 2 konfet götürəndə 16 konfet eləyir. 22 konfetdən 16 konfet çıxanda artıq böyüklər 6 nəfər qalmış olur ki, hərəsi bir dənə konfet götürsünlər ki, 22 konfet eləsin. Görürük ki, nə olursa olsun yenə böyüklər uşaqlara bərabər olmadı. Deməli b = u ola bilməz. Bir dənə nə qaldı? Yalnız ikinci B mütləq cüt ədəddir. Bunu da bilmiş olduq. Mən uzadı, uzadı, geniş, geniş dedim. Oldu. Biraz ürəyinizi sıxmış ola bilərəm. Özünüzü qorxutmayın. Öhdəsindən gələ biləcəyiniz sualdır bu. Yəni sizinlə qeyri-adi, yəni sizə çətinlik törədə biləcək bir sual deyil. Biraz vaxt sərfə etsəniz, çox da qəşəng öhdəsindən gələcəksiniz, narahat olun sizə. 85-ci sual. Sürətlə yazacağam. Xətlərin sayı 1 2 3 4. Düzdür? Yazdıq bu hissəyə 4. Yaza bilmərik. Yazdıq bu hissəyə 4. 2 bura, 2 bura xətlərinin sayı sürətli yazıram 3 2 1. İndi burada 1 3 1 2 3 4. Burada 2, 2, burada da 2. Hər birinin xətlərinin sayını yazdıq. İndi gedilən yollarına filan hər şeyə baxıraq. İndi baxın K-nın bir xətti var. Düzdür? Götürdüm yazdım bura isə K. Bir xəttdən yalnız yol hara gedir? P-yə. Yazdıq P. Düzdür? P-nin üstünə yüngül xətt çəkdik. İndi P-dən yol gedir 4 xəttli M-ə. Sonra iki xəttli elə. Düzdür? P-dən yol gedir. Dörd xəttli M-ə, iki xəttli L-ə. Görürsüz, M də getdi, L də getdi. Nə qalıb? N-dən R qalıb. Davamını da tapmaq əslində bizim üçün elə qeyri-adi çətin bir şey deyil. Düzdür? İndi gedilən yollara baxmış olsam, rahat rahat gəlib bunu da müəyyənləşdirmiş olacam. Hətta variantla da sürətli bir şəkildə işləyə bilərsiz. İndi gəldik. İki xətlərə baxıram. Yox, biri budur, biri də budur. Bir dənə tapmadığım bunlardır. Elə M-in getdiyi yollardan cavabı tapmağa çalışsam. Ya da heç elə sürətli yazaq. Baxın, x-nə tapmışıq? xL-dir, düzdür? L-nə başdan 2 dənə variantım var. Düzdür? Hardadır? Biri C variantıdır, biri də E variantı. İndi baxın, A variantında LM yazılıb, y-nin yerinə M ola bilməz. M-i burada tapmışıq. Y-ni atdıq, nə qaldı C variantı. Nə baxaq görək variantla yazmasaydı tapa bilərdik yoxsa yox. Nə y-dən yol gedir, 4 xəttli və 2 xəttliyə. Və 4 xəttli M-də yalnız. İndi burada da bu dairədən yol gedir 4 xəttli və 2 xəttliyə. Görürsüz, gedilən yollarına qədər hər şey eynidir deyə biz burada konkret deyə bilmirik. Bura R-dir, bura N yoxsa tərsinə. Bu yerdə konkret deyə bilməyəcəyimizə görə ancaq variantdan tapa bilərik bunu. 85-i qısaca sadə bilirik. C variantı məncə bunu tapmışsınız, hərbinizi keçdik. Növbəti 86-cı suala. Qan oyğunluğu məylib sual, əzmin oyğun variantı tapmalıyıq. Görürük ki, ortadakı dairə artıq burada kənardadır. Fiqurun 1, 2, 3, 4 tərəfi olduğuna görə 4 kənarında dairə var. İndi bizə ortadakı kvadrat harda olmalıdı? İndi variantlarda kənarda olmalıdı. Görürsüz? Ağaq baxdı da, burada ağ dairə dəyişməmişdi ki, olduğu kimi idi. Bizdə də ağ kvadrat dəyişməməliydi. İndi kənarda baxın, ağ kvadrat verilmiyib, atdım. Kənarda ağ kvadrat verilmiyib, atdım. Kənarda dairə verilib, ağ kvadrat verilmiyib, atdım. Oldu. İndi sonra nə inirdi? Görürük ki, kənardakı fiqur hər hansısa bir fiqur. Yəni hamısı eynidir də, gəlib dayanır bu ortada. İndi bizdə də kənardakı fiqur harda olmalıdı? Ortada. Bu kənardakı fiqurun, görürsüz, yuxarısındakı üçbucağın Solu qaradır, sağı ağdır. Yuxarısındakı üç buçağın solu qara, sağı ağ, hardadı B-də. Amma A-da solu ağ, sağı qara verilib. Ona görə A variantında atdıq, getdi. Deyəcəyiz ki, bəs burda solu ağdır, sağı qara, xeyr, burada da elə deyil. Burdan baxsaq, solu qaradır, sağı ağdır. Oldu? Yəni duruşuna qədər hər şeyin fikir vermək lazımdır. Bunu fırlatsaz, hamısının elə qara nisbəti, ağ nisbəti hər biri, yəni eyni yerdədir. 86-nı bildik B variantı olaraq. 87-ci sual. Dəyinirdiq sürətli bir şəkildə. Ya bunu bunun üzərinə çəkirdik, ya da bunu bunun üzərinə. Düzdür? Alınan nəticələrin də hamısını köçürürdük sağ tərəfdə, burdakı şəklin üzərinə, oradan gəlib cavabı tapmış olurduq. Oldu. Bu sualın artıq üzərində çox geniş bir şəkildə qalmaq istəmirəm. Düşünürəm ki, hər biriniz rahat rahat bunun öhdəsindən gəlmisiniz. Ona görə keçirəm növbəti suala. Öz də təkrar-təkrar neçə dəfə sınaqlarımızda da olub. 88-ci sual. 50 suallıq imtahanda Hər doğru cavab alan 2 balla, yəni hər doğru cavab daha doğrusu 2 balla, hər e, səhv cavab isə -1 balla qiymətləndirilir. Bütün suallara cavab verən şagird sonda 10 bal topluyor. 50 sualdır, düzdür cəmi? 50 sual. Deyək ki, doğru cavab verdikləri olsun x. Ona səhv cavab verdikləri nə qədər olur? Olur 50 - x. Nəyə görə? Məsəl üçün deyirəm ki, 10 dənə suala doğru cavab verib. 50-dən 10u getdi. Görürsüz, x 10dusa, 50-dən 10u getdi. Deməli, yerdə qalan 40 nə olmuş olar? Səhv olmuş olar. Düzdür? Görürsüz, real həyatda dədədə olanlar siz bunu rahat-rahat deyə bilirsiz. Amma biraz x filan gördünüz, aləmdəyir bir-birinə. Məsəl üçün deyək ki, 30 suala düzgün cavab verib. Onda avtomatik 50-30-a, yerdə qalanı 20-sinə səhv cavab vermiş oğlarda. Ona görə x-i doğrudusa, 50-x-i də səhv cavablardır. Düzdür? Nə ali səhiyyə imtahanda hər doğru cavab deyir, 2 balla qiymətləndirilir. Məsələn baxın x. Hər biri 2 balla qiymətləndirilirsə doğru sualların 2 vur x qədər bal ayırd olunur. Düzdür? Deyək ki 10 dənə suala doğru cavab vermişiksə 10 vur 2 20 bal olur. Düzdür? 30 dənə suala doğru cavab vermişiksə 30 vur 2 60 bal olur. Deməli doğru cavab verdiyi suallardan alacağı balı bu bildirir. Düzdür? Bəs səhv cavab verdiyi suallardan alacağı balı necəcəm? 50 - x-i vuracam -1-ə. Oldu? Görürsünüz, məsəl üçün deyək ki, 30 dənə suala səhv cavab verib, bura nəticəsi deyək ki 30dur. Ona 30-u vuruq -1-ə, -30, 30 bal alır. Oldu? Bunu da bilmiş olduq. Deməli biz hər bir suala verilən balı sual sayına vursaq, onda nəyi almış oluruq? Həmin suallardan topladığımız balı almış oluruq. Görsə səhv sualların sayıdır, Sərf suallara verilən baldır. Bu da sərf suallardan toplanılan yekun baldır. İndi cəmi bir yerdə nə qədər bal topluyub deyir? Baxın, hər ikisi bir yerdə 10 bal topluyor. İndi bunu hesablamalıyıq sadəcə. İndi 2 vurulsun x + uydu, düzdür? Qarşıda mənfi var. -1 vurulsun 50 - x. 50 - x. Düzdür? İndi -1-i mötərzəyə vuranda elə-belə yaza bilərəm də birbaşa yazaram mənfi 50 - x mötərizədə. İndi mötərizəni də atmaq istəyirəmsə, mötərizəni atmaq istəyirəmsə 50 - x necə olacaq? x - 50 olacaq da və yaxud da belə eləyək. Mötərizəni atmaq istəyiriksə görə çıxmaya görə mənfi 50 olur. Bu çıxla da bu çıx müsbət olur. Yəni olur -50 + x. İşarə mötərizədən dəyişir. Yenə təkrarlayaram. Burdakı çıxmaya görə görə çıxılsın 50 Nə olacaq? Bu ikisi bir-birini müsbət eləyəcək, olacaq +x. Ona görə yazırıq Çıx -50 + x. Buranı silim. - 50 + x. Bu da nətar x-sə? Silə bilsəm. 2 rəqəmlərin, hə, plus +x oldu. Bərabər nəyə? 10-a. Yuxarıdan yazıram, burda aşağı çətini çəkdim deyə. 2x ilə x-ın cəmi eləyir 3x çıxsın 50-nı saat anda 10-la 50-nin cəmi oldu 60. 3x60dsa x da neçədir? 2 üçə vuranda 60ə gəlir, 20-dir. x də bərabərdir 20-yə. Deməli bizim doğru cavablarımız nə qədər olub? 20. Yanlışımız da 50-dən 20-ni çıxanda olub 30. İndi yoxlayın. Baxın 30 20. Hər düzgün suala görə 20 vurulsun 2, 2 bal alırdıq. Deməli düzgün cavablardan bizim 40 balımız olubmuş. Oldu? Hər səhv cavaba görə də mənfi 1 alırdıq. 30-u mənfi 1-ə vuranda -30 eləyir. Və həqiqətən də bunları toplayanda nəyi verir? 10 balı verir. Yekun topladığımız balı. Bu şagird də neçə suala doğru cavab verib, biz doğru cavabı tapmışıq 20, səhv cavabı da tapmışıq 30. Yəni nə oldu? D variantı. Bunu məsələn variant mən filan yazanlarınız var nə qədər? Sualda biraz ədədləri böyük eləsələr, artıq suala salsalar qalacaqsınız belə. Ona görə nə etmək lazımdır? Təbii ki, qaydasına getmək lazımdır bir baxımdan. Amma imtahanı görəndə qaydasını tapa bilmirsiz, variantdır. Təbii ki, variantlardan da bir şəkildə istifadə edə bilərsiz. Gəldik 89-cu sual. 89-cu sualda izah eləməyəcəm bir də. Oldu? Çünki siz bu, yəni nə qədər vaxtımız getməsindiyə, vaxta sə səmərəli istifadə etdiyə. Günlük sınaqlarda, bəlkə də üçüncü dəfədir ki, mən bunu izah etmişəm. Çalışın günlük sınaqlara baxın. Çünki o sınaqlar önəmsəmiyib, nə qədər ötüb keçənlər var. Yəni başınız qarışıb, demin kitabında o sala, bu sala, ay o qaldı, bu qaldı, əsas suallar, gündəlik sınaqlarda qəbulə təkrar düşə biləcək suallar qalır orada. Axırda da sonra imtahandan sonra deyəcəksiniz ki, önəmsəmədim, nə bilin fikrim yayındı, bilmədik, el oldu, belə oldu. Görürsüz, onlar artıq bəhanə olmuş olacaq. Nə etmək lazımdır? Gündəlik sınaqların üstünə dəymək lazımdır. Sonra peşman olmayaq deyə. Oldu, oradan baxa bilərsiniz izahana. 3 dəfə deyirəm, yox yerdən gündəlik sınaqlarda izah olmur. İndi ali 90-cı sual. Qanunuyğunluğu müəyyənləyin suala vəznin uyğun olan variantı seçin deyir. İndi görürük ki, biz qara dairə, qara kvadratı tapmalıyıq. Daha doları ki, burdan bunları qabaq çıxadan ataq. Atdıq. İndi burada da baxın, saylar cüttdür. 2 dairə 4 üçbucağa bərabərdir. Deməli, 1 dairə 2 üçbucaqdır. Oldu? Bir də bir qədər əvvəl danlamış kimi danışdım. Yəni küsüb elərsiz sizdən sonra məndən. 1 dairə 3 üçbucağa bərabərdir. Düzdür? Bir dairə 2 dənə üçbucaqdır. Görürsüz, e, dairənin əvəzinə 2 dənə üçbucağı yazdıq. Bir dənə kvadrat da çevirə bilsək hər şey qaydasındadır. İndi e, baxın kvadrat nəyə bərabərdir? Bir dairə 2 dənə qara üçbucağa. İndi e, bu dairənin əvəzinə də 2 dənə qara üçbucaq yaza bilərik də. Burada o boyda bərabərlik qurmuşuq. Kvadrat nəyə bərabər oldu? 4 dənə qara üçbucağa. Kvadratın yerinə 4 dənə qara üçbucaq yazdıq. Nəticə nə alınmış oldu? 6 dənə qara üçbucaq. Hardadadır? C variantında bunu da tapmış oldum. Bu sual da təkrar izah olunub deyə çox sürətli keçmiş oldum. 91-ci sual. Şəkildə kim yerləşmiş? 9 mağazadan biri boşdur deyir. Şəkillərdə A, B, C, D, F, G, H şəxsləri tərəfindən işlədilir. A, B və C-nin işlədiyi mağazalar eyni sıradadır. E-nin önündəki mağazada C, arxasındakı mağazada da F. Görürsünüz, baxın E-nin önündəki mağazadadirsə, arxasındakı mağazada F. Görs, baxın, Dərhal solondakı mağazada H deyir. Deməli biz bunları bu şəkildə gətirib bura yerləşdirməliyik, düzdür? Ön üstə yuxarıdadır, arxa isə aşağıdadır. Sonra nə yazıb? Yazıb ki, G-nin dərhal sağındakı mağaza boşdur. Bunu elə işlətdikdim, indi çox rahatlaşır. Çünki mən bilmirdim. CYFE bu sutuna yazım, H sütunda olsun. Yoxsa bilmirdim. CYFE bura yazım. H solunda olsun. Hər halda CEF-i götürüb buraya yaza bilmərik. Onda H gərək. Gorbağər gör olsun. Düzdür? Bunu <laughs> buraya yaza bilmirik. Nə edim? Görürsən, CEF-i ortaya yaza bilmirəm. Nəyə görə yaza bilmirəm? İndi ora gəlirəm. Görürsən, G-nin dərhal sağındakı mağaza yeri boşdur. 2 dənə yerimiz var idi da. CEF-i ya bu sütuna yazardıq ya da bu sütuna. İndi ortaya yazmışam. G-nin sağındakı mağaza, dərhal sağındakı mağaza boşdur deyirsə, G-ni buraya yazsam sağı boş olmur. Geni buraya yazsam sağı boş olmur. Düzdür? Bura da yazanda, bura da yazanda, bura da yazanda sağında heç nə olmur ümumiyyətlə. Ona görə məcburuq ki biz CEFi buraya yazaq. Düzdür? Solunda H qalsın. CEFi buraya yaza bilmərik. Solunda artıq xaş yer qalmır. Onda indi G-ni də harə yazaram? G-ni buraya yaza bilmirəm. Dərhal sağı boşdur. G-ni buraya yaza bilmirəm. Dərhal sağı boşdur. Düzdür? İndi G-ni buraya yaza bilərəm ya da buraya yaza bilərəm. Düzdür, yenə buraya yaza bilmərik, dərhal sağı boşdur. Nə bilim buraya yazacağam, yoxsa buraya yazacağam. Təbii ki, bilirəm bunu da. Buraya yazaram ki, sağı boş olsun. Yuxarını ona görə seçmirəm, yazmıram ki. Şərtdə yazmış ki, ABC-nin işlətdiyi mağazalar eyni sıradadır. Ona görə ABC-nin də burada olduğu məlumdursa, A ilə B də buralardadır. Oldu? Bunların artıq yerini dəqiq bilmirik, də bu şəkildə yazmış oldum. İndi oxuyuram mətna əsasən D-nin işlətdiyi mağaza haqqında Aşağıdakılardan hansı doğrudur? Görürsüz, G-nin sağı boşdusa, D də avtomatik hardadır? Bu istədədir. G-nin işlədiyi mağaza görür ki, ikinci sıranın solundadır. Hardadadır doğru cavab? B variantındadır. Bu sualı da bildik. Gəldik 92-ci suala. Yenə tərəzi sualdır. Qara üçbucaqla qara kvadratı tapmalıyıq. Nə fikirlərin? Burada bizdə baxsaq, qara kvadrat nəyə bərabərdir? 2 dənə qara dairəyə Bu qara kvadratın əvəzinə götürürük buraya yazırıq 2 dənə qara dairə. Oldu? Üçbucağın da olduğu kimi saxlasam, A variantına oxşadıram. Amma olmadı. Düzdür? Görürsüz bu da düzgündür ha. Sadəcə variantda yoxdur da. A variantında biraz da çevrilmiş formasıdır. Sadəcə nə etdim? Qara kvadratı 2 qara dairəyə bərabərdir. Qara kvadratın yerinə 2 qara dairə yazdıq. Qara üçbucağı da olduğu kimi saxladıq. Gördük ki, 2 qara dairə 1 qara üçbucaq A variantını oxşatdım, amma A variantı cavab ola bilmədi. Çünki bir-bir eynisi deyil. Oldu? Keçirəmliyi yuxarılardan necə əldə edəcəm? Məsələn, baxın qara kvadrat, iki qara dairədirsə, qara kvadratın yerinə yazdım iki dənə qara dairə. Ulduzda iki dənə qara üçbucaqdsa, ulduzun da yerinə yazdım iki dənə qara üçbucaq. Yazdıq. İndi burdan iki dənə qara dairə atdım, burdan da iki dənə qara dairə atdım. Burdan da bir dənə üçbucaq, burdan da bir dənə üçbucaq atdım. Nə alındı, bir dənə qara dairə, bir dənə üçbucağa bərabər alındı. İndi qara dairə qara üçbucağa bərabərdirsə, burada baxın, qara dairənin bir dənəsini yerinə götürüb qara üçbucaq yaza bilərik. Digər üçbucağı da olduğu kimi saxlayarıq. Almış olar, A variantı. Qutardı, getdi. Nə bu sualın doğru cavabını tapdıq, keçdik növbəti suala. 93-95 saylı suallar. Nibunda bir kənardan yazacağam. A, B, C, D şəxsləridir. İyun il və avqust aylarının istirahət güşəsinə gediblər. İyun İyul yenə gündəlik sınaqda bunu da izah olub. Avqust aylarında istirahət güşəsinə gediblər. Hər ay 1-ci və 2-ci yarımay olmaq üzrə 2-yə bölünüb. İndi deyir ki, bu şəxslərin istirahətə getdiklərinə bağlı bunlar məlumdur. Hər kəs fərqli vaxtlarda istirahətə gediblər. İstirahətə ilk gedən C-dir. Bunu bildik. İlk gədən C sətisi iyun ayına gedəcək. İyunun birinci yarısında. C-ni yazdım bura. Bu da getdi. A və B istirahətə eyni ayda gediblər. Bu ya iyun ola bilər, ya da avqust ola bilər. 2 dənə ehtimal var deyə ona görə aşağıdan bir də yazıram. İyun, iyul, avqust. Düzdür? Birinci yarım ay, ikinci yarım ay. İlk gədən C-də. İndi A ilə B eyni ayda gediblər. Yuxarıda yola yazıram, oxşar istə çəkirəm ki, yerləri dəyişə bilər, bilmirəm. Aşağıda da avqusta yazıram. Ox yarısı da çəkirəm ki, bunların yerləri dəyişə bilər. Oğlu görürsüz, ay ilə məni bir dəfəyə yolda yazdım, bir dəfə də avqusta. Və ayrı-ayrı qurdum ki, bunlar hər şey bir-birinə qarışmasın. D e, və 4-cü də D və Y istirahətə fərqli aylarda gedib. İndi D ilə Y istirahətə fərqli aylarda gediblərsə, görürsüz mənsə üçün avqusta eyni yerə yazamaram bunları. İyulda yaza bilmərəm. Bu cümləni saxlayıram. Y istirahətə 1-ci yarımayda gedib. Yey istirahət birinci yarım ayda gedibsə, yeni avtomatik birinci yarım ayda bir dənə bura boşdur, buraya yazıram. Burada da birinci yarım ayda bura boşdur, bir dənə buraya yaza bilərəm. Bunu da qurdum. D ilə yey istirahətə fərqli aylarda gediblərsə, D-ni yaza biləcəyəm o da 2 dənə yer qalıb. Düzdür? D-ni yuxarıya yazıram. Çünki şərtdə nə demişdi? Bunlar fərqli aylarda getmişdilər. İndi burada da D-ni bura yaza bilmərəm. Fərqli aylarda gediblərsə, D-ni avtomatik yazıram bu istəyə. Nə deyir ki, bu 5 nəfərdən hər birinin hansı ay və yarmayıda istirahət kürsüsünə getdiyinin dəqiq bilinməsi üçün aşağıdakılardan hansılarının bilinməsi yetərlidir? Birdə yazıb ki, D-nin hansı yarmayıda getdiyinə. D-nin hansı yarmayıda getdiyi onsuz da bizə dəqiq məlumdur. Bu yetərli deyil. Birə atdım. 2-də B-nin hansı yarmayıda getdiyi. Bu lazımdır, çünki B-nin hansı yarmayıda getdiyini bilsək, məsələn, ikinci yarmayıda getdiyini bilsək, Ona burdakı ox işarələrini ataram. Düzdür? Ona görə bu mütləqdir. Aşağıda da eyni şəkildə bəy hansı yarımayda olsa, rahat bir şəkildə ata bilərəm ox işarəsini ki, konkret bilmək ki, birinci yarımaydadır, yoxsa ikinci yarımaydadır. Mə elkinci doğrudur. İkinci lazımdır bizə. Sonra üçüncü A-nın hansı ayda getdiyini. Bəli, A-nın konkret olaraq hansı ayda olduğunu bilsək, məsələn, desə A avqustdadır. Tez onda buranı silərəm ki, Buradadır bizim quruluşumuz, düzdür? Əgər desək ki, iyuldadır, onda aşağıını silərəm ki, artıq A ilə B buradadılar. Düzdür? Deməli, 3-cü şərt də bizə lazımdır. Bunu götürdük. O 4-də D-nin hansı ayda getdiyini. D-nin hansı ayda getdiyinə baxıram. D onsuz da 2 verilənimizdə də iyunun ikinci yarısında gedib. Yenə bu bizə lazım deyil. Bunu da atdıq. Doğru cavabınə qaldı 2 ilə 3. Düzdür? İndi 2 ilə 3 ardadır C variantında işarələdik, keçdik. Növbəti suala. 95-in e, 94-cü sual. Bu ikisi hələ bu da var imiş. 94. Aşağıdakı yarımayların hansında istirahətə heç kim getməmiş ola bilər? Baxıram. Görürəm ki, ya avqustun ikinci yarısı, ya da iyulun ikinci yarısında heç kim getməmiş ola bilər. Ya avqustun ikinci yarısı, ya da iyulun ikinci yarısı. Avqustun ikinci yarısı yoxdur. İyulun ikinci yarısı B variantında var. Deməli doğru cavab oldu B variantı. 95. Yuxarıdakı məlumatlara əsasən aşağıdakı fikirlərdən hansı mütləq doğrudur? A istirahətə deyir iyunda gedib. Amma biz A ilə B-nin hansı ayda olduğunu dəqiq bilə bilmirdik, amma görə bilirik ki, A heç bir şəkildə iyunda deyil. Ya avqustdadır, ya da iyuldadır. Deməli A variantı səhvdir. Bizdən nəyi soruşurdu? Mütləq doğrunu. A-nı atdıq. Y istirahətə deyir iyulda gedib. Baxırıq. Yeni harda qurmuşuq? Y istirahətə görürük ki, avqust ola bilər, iyul ola bilər. Ola da bilər, olmay da bilər. A və B istirahət avqusta gediblər. Avqust ola bilərdi, iyulda, dəqiq deyil. C və Y istirahətə eyni ayda gediblər. Baxıram. C ilə Y istirahətə görürəm ki, eyni ayda getməyiblər. Bu da səhvdir. Bunu da atdıq, düzdür? Qaldı bir dənə Y variantı. D istirahətə Y-dən əvvəl gedib. Baxaq. Görürük ki, D istirahətə iyun ayında gedir, amma E ya iyuldu ya avqustdur. Deməli bu 100% doğrudur. Oldu burada da E variantı. Gəldik 96-cı sual. Diaqrama əsasən aşağıdakı suala cavab verin deyir. Yenə hər səfərində səhv səfə olan bir şey. Görürsüz, ağacın hündürlüyü, bitkinin hündürlüyü 10 santimetrdir. Ondan o tərəfə hesablayacağıq. Bu qrafik bir gülün hündürlüyünün aylara görə dəyişməsini göstərir. Gülün öz boyu 10dur ondan gəlir, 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 gəlir 20-yə qədər. Artsa, nə vaxta olacaq bu? 10 sm artar 2-yə. Artır 2-yə. Düzdür? 7 ay sonra deyir. 7 ay sonra x artar. Görürsüz bu artımdır. x bərabərdir 7 vur 10 bölünsün 2. 7 ni 10-a vurduq 70, 2-yə böldük 35. Nə 7 ay sonra 35 artacaq. Düzdür? 35 artacaq. Artacaq. Hal-hazırda 0-cı ayda başlanğızda boyu nə qədərdi? 10. 35 də artanda nə qədər olur? Olur 45. Bu başlanğız boyu mütləq yaddan çıxarmayın. 96 oldu 45. Gəldik 97-ci suala. ABC bir-birindən fərqli rəqəmlərdir. A vur B vur C = 12-dir. Bir də bu şərtlər ödənməlidir. Yer neçə ABC üç rəqəmli ədəd idi? Yazmaq olar. Baxın, A vur B vur C 12 olmalıdır. Düzdür? Və A B-dən və C-dən böyükdür ni hasilin 12 olmağı üçün. Hasilı 12 olan nə qədər şey var ki? Ya 6-nı vurarıq 2-yə, vurarıq 1-ə 12 eləyər, ya da 4-ü vurarıq 3-ə, vurarıq 1-ə 12 eləyər. Düzdür? Ya 4-lə 3-ün hasilı 12-dir, ya da 6-nın 2-nin. Niyə 12-nı 1 yazmırıq? Çünki bunlar rəqəmlərdir. Bir-birlərindən fərqli. Düzdür? İndi gördük ki, ABC ədədi kimi biz formalaşdırmış olsaq A böyükdür ya B-dən də C-dən də. A-nın yerinə 621 rəqəmlərindən düzəldirəmsə ancaq 6 yaza bilərəm. Amma B-nin yerinə 2 C-yə 1 və yaxud da B-nin yerinə 1 C-yə 2 yazmaq olar. Çünki şərhdə yazmıb ki, B C-dən böyükdür. Sadəcə A hər ikisindən böyükdür. Sonra 431 yaza bilərəm, bir də 413 yaza bilərəm. Görürsüz A böyükdür hər ikisindən. Düzdür? B ilə C-nin artıq yeri dəyişə bilər. B ilə C arasında bir şərt yoxdur. Və belə olana görə görürük ki, bu şərti ödəyən Biz neçə dən 3 rəqəmli ədəd yaza bilərik? 1 2 3 4 dənə. Doğru cavab oldu 4. 97-ni də bilmiş olduq. Gəldik 98-ci sual. İndi gəlib bu stoknu qəşşək-qəşəy doldurmalıyıq görək, necə edəyərik? İndi başlayıram hər hansı bir yerdən görüm nədən istifadə eləyə bilərəm. Məsəl üçün baxın elə ən yuxarı sətirdən addım-addım başlasaq. Burda 2 var, düzdür? Artıq bu sətirdə 2 ola bilməz. Amma Hər blokun içərisində, hər rəqəmlə bir dənə olmalıdır. Görürsüz burada da, bu ylanda da, burada da, burada da hər blokun içərisində hər rəqəmlə bir dənə olmalıdır. Düzdür? Burada 2 varsa bu sətirdə artıq 2 olmaz. Amma bu blokun içərisində 2 olmalıdı axı. Ona görə avtomatik baxın, nə bura, nə bura 2 yaza bilmirəm. Sətirində var deyə. Nə edəməliyəm? 2-ni götürüb yazmalıyam bu hissə. Düzdür? 2-ni artıq yerləşdirdim, getdi. Bu blokda indi çatışmayan nədir? 1-dən 5-ə qədər də xnalardan da bilə bilərsiz. Sətirin üstüncürə 5 dənə xana var. Oradan bilə bilərik ki, nə olmalıdır? Bizim ədədlərimizin cəmi 5-ə qədər olmalıdır. İndi 1 4 2 3-lə 5 çatışmır. Düzdür? Nə edəcəm? Quran istəbilsəm bura götürüb 3 yazacağam, bura 5. Niyə tərsinə yazmıram? Çünki bura 5 yazsam, sütunda 5 var. Bura 3 yazsam, sütunda 3 var. Ona görə məcburam ki, 3-ü bura yazım, 5-i də bura. Oldu. Bu sətirdə baxın, içimiz rahatdır. 5 3 4 2 çatışmayan birdir. Götürdük, biri qeyd elədik bu hissədə. Oldu. Bundan sonra artıq yenə rəqəmlərin filan çox olduğu hissələrə addım-addım baxmalıyıq. Məsələn bu sütunda 2 dənə çatışmır. 3 1 5 var. Çatışmayan 2 ilə 4-dür. Bura 4 yaza bilmərik, sətirində 4 var. Ona görə nəyin edirik? Bura 4 yazırıq, 2-ni yazırıq bu hissəyə. Oldu. Qurağı da doldurmuş olduq. İndi bu sətirdə baxın yenə iki dənəsi çatışmır artıq. İndi 4 3 2 var, çatışmayan 1-lə 5-dir. Bura 1 yaza bilmərik, yuxarıda 1 var. Ona görə götürürük. 1 yazırıq bura, 5-i də bu hissəyə. Oldu. Baxın, N-i tapdıq 5 olaraq. Bir dənə M-i də tapsaq işimiz rahatdır. İndi gəlib rəqəmlərin çox olduğu yerlərdən yavaş-yavaş hərəkət et etməyə olar. Elə baxın, burada bir dənə 1 2 3 4, bir dənə 5 çatışmır. Bunu da yazaq, köməyimizə gələr deyə öz 5-i də götürdüm, yazdım bu hissəyə. Sonra görürsüz 4-dür, 2-dir, 5-dir, 1. Çatışmayan 3-dür. Köməyimizə gəlmiş olar deyə gözümə dəyənləri başdıran buralarda yavaş-yavaş doldurmağa. İndi gəldim M hissəsini tapmalıyam. 1, 2, düzdür? Çatışmayan 3, 4, 5-də. Məsələnə burada 5-ləri çoxlu görürəm. Bura 5 yaza bilmərəm. Amma bu blokun içərisinə bizdə 5 olmalıdı axı. Düzdür? Bura 5 yaza bilmədik. Yuxarsına var. Bura 5 yaza bilmərik, aşağısına var. Avtomatik 5 ara qaldı M-in yerinə. Qutardı M-i də tapmış olduq. Sonra 1 2 5 3-lə 4 çatışmır. Bura 3 yazanmaram, aşağısına var. Düzdür? 3-ü bura yazdım, 4-ü bura. Görsə hər şey diqqətlə baxanda əslində vərdişdir. Müəyyənləşdirmək olur. Çox da elə dəhşətli, çətin olmur. Absis də gəlmişkən hamısını dolduram. Yox deyirsiz, bilirəm amma dolduracam. 2 5 4 3-nə 1 çatışmır. 3-ü bura yaza bilmərəm, burada var. 3-ü bura yazdım, 1-i bura. Oldu. 3 5 1 4-lə 2 çatışmır. 4-ü bura yaza bilmərəm. 4-ü bura yazdım, 2-ni bura. 1 3 4 5 2 bura, 5 4 2 3 1 bura. Hamsı tapılmış oldu. Deməli, baxırsız bloklarda hamısı fərqlidir. Burada da hamsı fərqlidir, hamsında var. 1 2 3 4 5 var. 1 3 4 5 var. Görsə hər yerdə həm fərqlidir, m də 5-dir, n də 5-dir. Bir-birinə vuranda oldu 25. Deyəcəyiz ki, bəs m ilə n eynil oldu. Bəs nə olmalıdı ki? Biz hesab əməlləri dərsinə deyilik ki, bunlar bir-birlərindən fərqli olsun. Düzdür? M ilə n onsu da bütün cədvəldə 1-dən 5-ə qədər dəyər deyə yazılır digə rəqəmlər. Bunlar məçhullardı, bilinməyənlərdi. Yerində eyni rəqəm düşə bilər, bir problem yoxdur stokda. 98 25 oldu. Gəlik 99-cu sual. Yenizə hallınıb, amma də bunu da ötürmürəm. Siz də məndən küsməsiniz deyə. Aşağıdan yuxarıya qatlanıb, düzdür? Bir də sağdan sola qatlanıb. Sonra nə olub? Soldan yuxarıya doğru qatlanıb. İndi tez gəlirəm. Baxın ortadan böldüm. Aşağıdan yuxarıya simmetrikdir. Bu da simmetrikdir, bu da simmetrikdir. Bu da simmetrikdir. Buranı çəkə bilsəm. Aşağıdan yuxarıya 4də deyək ki simmetrikdir. Görürsüz çəkdik. Çəkəmirəm buraları, tutmur. İndi sonra sağdan sola simmetrik olmalıdır. Bölsəs, apaşağıya qədər bölün. Simmetrikdir. Görürsüz yol kağızına oxşur da buralara. Qara hissəyə baxasız diqqətlə. Bura da simmetrikdir. İndi sonra nə olur? Sonra da artıq baxın, sağdan sola bu ən soldaydı da yuxarıda solda. Ən solda sağdan sola simmetriya olmalıdır. Ayırdım. Ayırdım. Ayırdım ayırdım, ayırdım. İndi ola bilməzlər lazımdır bizə. Şimşəyin bu hissəsi ilə bu hissəsi simmetrik olmadı axı. 3 deməli səhvdir, götürdük. 5də simmetriya var. 5 ilə işim yoxdur. 4də baxın, bura ilə bura simmetrik deyil. Düzdür? Ona görə 4-ü səhvdir deyə bunu da götürdüm. 2-də hər şey qaydasındadır, atdıq. 1-də hər şey qaydasındadır, atdıq. Səhv olan nə oldu? 3-nə 4. Yəni gündəlik sinahqlarda da dəfələrlə izah etmişəm deyə Çox üzərinə qalmıram. Məcbur edirəm, bəli, gündəlik sınaqlar sizin üçün çox-çox əhəmiyyətlidir. Çox Onları yaxşı bir şəkildə yazmalısınız. Oldu. Mən 99-cu sualda bilmiş olduq, keçdik 100-cü suala. Müəllim Əliyə hər biri fərqli rəngdə olan 4 karandaş verilib. Bunu da daha əvvəl izah etmişəm deyə sürətli deyəcəm. 4 dənə karandaşdır. Hər qutu deyir fərqli rənglə boyanıb. Özünüzdən götürüb rənglərdə seçə bilərsiniz. Məsəl üçün gök sarı, yaşıl bir də olmuş olsun, ağ. Düz yazdım. C qutsu deyir D qutsuna dəyir. Burda da çəkirəm. C qutsu D qutsuna dəyir. C və D qutularının hər biri F-ə dəyir. C ilə D qutularının hər biri F-ə dəyir. Götürdüm bunu da çəkdim. Sonra A B C D qutularının hər biri Y-yə dəyir. Bura bir də Y çəkirəm. A B C D qutularında hər biri yəyə dəyir. A B D C -də. hər biri yəyə dəyir. Niyə ayıran beyni ayrı çəkdim? Çünki deyir ki, yuxarıda verilənlərdən başqa heç bir qutu bir-birinə dəymir. Oldu? Hər qutu deyir bir rənglə boyadı. Bir boyanı boyanıb deyəndə boyanır. İndi siz deyəcəksiniz ki, bəs bu 6 dənə qutu hər biri bir rənglə boyanırsa 4 dənə rəngimiz var axı. Demir ki, bütün qutular hamısı bir-birindən fərqlidir. Sadəcə deyir ki, Hər qutu mütləq bir dənə boyadan boyanır. Məsəl üçün F qutusu ya göydür, ya sarıdır. Yəni göy və sarı deyil. Oldu? Bir dənə rənglə bütöv qaralanıb, yəni, dalğılısı boyanıb. Ya göy, ya sarı, ya yaşıl, ya da ağ. Qutular bir-birinin eyni rəngdə ola bilərlər. Bir problem yoxdur. Unsual 3 dənə qutu qutudusa, 4 dənə rəngimiz varsa, avtomatik heç olmasa ikisi üçü bir-birindən eyni olmalıdır. Düzdür, rəng olaraq. Oldu? Yəni təşəkkür edirəm. Rənglərimiz 4 dənə fərqli rəngimiz var. Qutuların hamısının rəngləri bir-birindən fərqli deyilən bir şey yoxdur. İndi başladıq. Telefonumuzun enerjisi 5% qalıb, çatdıracaq bir problem yoxdur. Bəziləri deyir ki, yəhətləndirmə. Gözüm orada qalır ki, bu dəqiqə sönəcək. Sönməz, narahat olmayın. Söndü. Nəysə, indi başladım bu formada qurdum. Burada bir dənə əsas məsələ budur. Bir-birinə dəndir iki qutu fərqli rəngdədir. Yazıb ki B və C qutuları eyni rəngdə olarsa uyğunluğu müəyyən eləyin. İndi B ilə C qutuları eyni rəngdədirsə. Görürəm. Məsələn, hansı rəngləri götürmüşdüm? Göy rəng. Deyək ki B ilə C olsun göy rəng. B ilə C-ni görsə baxın, götürdüm, oldu bunlar göy rəng. Oldu. Eyni rəngdə olarsa, deyir uyğunluğu müəyyən eləyin. İndi şərtdə bizə nə demişdi? Demişdi ki, bir-birinə dəyən qutular mütləq nədir? Fərqli rəngdədir. İndi A variantında yazılıb ki, A ilə F fərqli rəngdədir. Görək A ilə F fərqli rəng olur yoxsa eyni rəng olur. Şərtləri gözləmə şərti ilə, bunu qara ilə yazım ən yaxşısam. Gözləmə şərti ilə. Şərtdə nə demişdi? C ilə F daha doğrusu bir-birinə dəyən iki qutu fərqli rəngdədir. İndi bunlar bir-birinə C ilə F dəyirlər deyə fərqli rəng olmuş olacaqlar. Məsələn C göydsə, artıq F göy ola bilməz. Məsələn özümü atıram sarı. Düzdür? yazdım burası sarı. İndi burada nə yazmışdı? A ilə deyir, F fərqli rəngdədir. İndi diqqətlə baxın. Mən istəsəm F-ə sarı yazmışam. D-yə özümdən atıram. Olsun yaşıl. Y-yə özümdən atıram. Olsun nə? Baxıram ağ. A-ya da məsəl üçün özümdən atdım sarı. Görürsüz? Gördüm ki, həqiqətən də bir-birinə toxunan qutular bir-birindən fərqlidir. Görsə hamısı fərqlidir bir-birindən. Yəni şərti gözləməyin şərti ilə Bir-bir rəngləri bura qeyd elədim. Və A ilə F nə oldu? Mənim yazdığıma əsasən, müəyyənləşdirdiyimə əsasən A ilə F eyni rəngdə oldu. Amma A variantında yazılıb ki, A ilə F fərqli rəngləri. Dur, indi fərqli rəngdə ola bilər. Məsəl üçün baxın, yazıram A-nın yerinə yaşıl. Görürsüz, bir-birinə toxunanlar fərqlidir, hər şey ödənilir. Bu səfər A ilə F nə oldu? Fərqli rəngdə oldu. Yəni A ilə F-in fərqli rəngi olub-olmaması məndən asılıdır. İstəyirəm bu fərqli rəng olar, istəyirəm eyni rəng olar. Yəni bunu dəqiqliklə müəyyənləşdirə bilmirik. Ola da bilər, olmay da bilər. Düzdür? İndi üçdə doğru ola bilər yazılıb. Bəli, doğru ola bilər. Aynılaf fərqləndincə ola bilər. Eyni rəngdə ola bilər. Oldu. Ola da bilər, olmay da bilər deyə doğru ola bilər dediyinə görə bunla götürürük. Ona görə buranı silim əvvəlcə. Deməli A uyğun oldu 3-ə. Yazdım. Yəni doğru ola bilər, olmay da bilər. Sonra B-də yazım A və Y eyni rəngdədir. Nə ay ilə yə baxın bir-birinə toxunan qutulardır. Bunlar heç eyni rəngdə ola bilərlər ki, şərtdə deyib axı bir-birinə toxunan ki qutu fərqli rəngdədir. Ona görə bunlar eyni ola bilməzlər. Bu demənsəftdir. Bu mütləq yanlışdır. 2 ayğun oldu B. Sonra Y və D deyir fərqli rəngdədir. İndi baxın Y ilə D bir-birinə toxunursa 100% bunlar bir-birindən fərqli rəngdədirlər. Çünki şərtdə demişdir ki, bir-birinə toxunan qutular fərqli rəngdədir. Ona görə bu mütləq doğrudur. 1 ayğun oldu C. Bura 4-cü Şərtimiz B ilə Fdir fərqli rəngdədir. B ilə F bəli, fərqli rəngdədir. Çünki baxın C göydsə, F avtomatik fərqli rəng olmalıdır. Məsələn sarı olmalıdır. Düzdür? İndi F C-dən fərqli rəngdədsə, avtomatik B-dən də fərqli rəng olur da. Çünki C ilə B-nin bir fərqi yoxdur, hər ikisi göytdilər. Oldu? Və F sarı olub. Görürsüz C-dən fərqli rəng olursa, göydən fərqli rəng olursa, avtomatik B-dən də fərqli rəng olur. Bəli, çünki B ilə sənin şərtdə demişdik ki, bənzə eynidir bir-birindən. Deməli, F həqiqətən də B ilə fərqli rəngdədir. Bu doğrudur. Düzdür? Ona görə buranı sizə əvvəlcə səbilsək. Aha. Deməli, bu doğrudur. Görürük ki, həqiqətən də B ilə F fərqli rəngdədir. Doğru yazırıq bunu D. Nə qaldı sonuncu? F və D eyni rəngdədir. Baxırıq F ilə D-yə eyni rəngdə ola bilməz bunlar, bir-birlərinə toxunurlar şərtdə demişdi ki, bir-birinə toxunan qutular fərqli rəngdədir. Bu da mütləq yanlışdır. Qeyd oyunu oldu. İkinciyə. Mənim sonuncu sualımızın da cavabı oldu. 1-ə Cdir, 2-yə Bdir, 3-ə A. Mən tapdıq ki, doğru cavabımız bu şəkildədir. Axır ki, bu sualın izahını yekunlaşdırmış olduq. Sonuncu həftə 6 dənə sınağımız olmuş olacaq və həmin o 6 dənə sınaqda çox-çox-çox sizin üçün dəyərli sınaqlar, suallar gətiririk, hazırlayırıq, neçə gün üzərində işləyirik. Sizin xəbəriniz olmasa da və o sınaqları qaçırmayın nə olursa olsun, bir də günlük sınaqları yenə təkrarlayıram. Baxın, sizi neyin istəyirini yönləndirəcəm ora. O günlük sınaqların üzərində yaxşı-yaxşı dəyanın, xüsusilə məntiq suallarının üzərində. Yəni inanın ki, heç itirməzsiniz, yəni. Belə. Əsodu nə demişdik hər zaman? Həvəsdən düşmürük, maksimum dərəcədə motivasiyalı olaraq növbəti dərslərdə görüşərik, videolarda görüşərik. Uğurlar, hələlik.